Antraks, İmperatrisası, ləqəbli qadın mafiya lideri, sevgilisiyle yatdığı yatakda ölü olarak tapılıb. Xəbər verilir ki, əsl adı Claudio Felix olan qadın Meksikada narkotik ticarətinə nəzarət edirdi. Claudio ölmədən bir gün əvvəl gecə klubunda əyləndikdən sonra sevgilisinin yanına gedib 35 yaşlı qadın Meksikanın şimal qərbindəki Sinaloa əyalətindəki Culiacan şəhərində sevgilisinin evində qalıb. Onun ölümü ilə bağlı müxtəlif fikirlər səsləndirilir. Yerli mətbuatda qadının yataqda olarkən nəfəs borusuna bir maddənin tıxandığı üçün öldüyü bildirilir. Digər versiyada isə Claudio Felix yüksək miqdarda narkotik vasitə qəbul etdiyi üçün öldüyü qeyd olunur. Sevgilisi səhər saatlarında Felix'i oyatmağa çalışıb. Onun öldüyünü görən sevgilisi dərhal polisə zəng edib. Hadisə yerinə gələn polislər bütün dəlilləri toplayıb. Hazırda qadın mafiya liderinin hansı səbəbdən öldüyü araşdırılır. Qadın mafiya lideri Claudio Felix kimdir? Claudio Felix 21-ci əsrin ən məşhur karteli Joaquin El Chapo Guzman'ın ABŞ-a təhvil verilməsinə qədər suiqəst dəstəsinin rəhbəri idi. Daha sonra Jose Rodrigo ilə sevgili olub. Jose Rodrigo isə Çində narkotik şəbəkəsinə nəzarət edirdi. Cütlük daha sonra evlənib. Bu evlilikdən 3 övladları dünyaya gəlib. Claudia Felix 2016-cı ildə paylaşdığı bir foto ilə dünyaya tanınmağa başlanıb. İnternet fenomeni halına gələn qadın mafiya lideri ilk dəfə Cəhraya Kaloşnikov ilə fotosunu paylaşmışdı. Claudio Felix həyat yoldaşının həbs olunmasından sonra Antrax qrupunu da idarə etməyə başlamışdı. Bundan sonra o Antrax İmperatrisası ləqəbini alıb. Claudio Felix bir neçə bilinən suiqəstləri həyata keçirib. O, Sinalona'nın rəhbəri İsmail El Mayo Zombada'nın suiqəsti ilə bağlı verdiyi əmrləri icra edib. Dəbdəbəli həyatını sosial mediada nümayiş etdirməyi sevən mafiya lideri tez-tez səyahət edirdilər. Getdiyi son yerlərdən biri də Dubai idi. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.